Polis daha çox cəmiyyət arasında tanınır, vətəndaşı qorumaqdan daha çox, yəni siyasi hakimiyyəti qoruyur. Yəni ölkədə qeyri-legitim bir polis hakimiyyəti var. İcazə verin. İcazə verin. Yavaş, güc tədbir eləməyin. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Burada yenə kifayət qədər, nə qədər amansızlar döyüblər, tələb ediblər ki, bir kəlmə deyim ki, çəkilirəm bu yolda. Müşahidə etdiklərimiz əsas bizi narahat edən məsələlər nələrdən ibarətdir. Məsələn, bir nəfər piyasi aksiya iştirak edir və 5-6 nəfər polis onun üzərində tökülür və polislərin qeyri-adekvat davranışı, deyək ki, onun qolunu qatlaması, ağzını yumması, başını aşağı salması, bu birbaşa olaraq biz hesab edirik ki, bu insan ləyaqətinin alçaldılması. Buna yol vermək olmaz. Digər bir məsələ, məsələn, jurnalistlər aksiya zamanı biz bir neçə dəfə görmüşük ki, polis əməkdaşları ilə mübahisə yaranır. Yəni, jurnalistlər öz peşə fəaliyyətini yerinə yetirən zaman hansısa polis kordonu olan qabana sərt kim çəkilir və jurnalistlər prosesi sona qədər işıqlandıra bilmir.